Mən insan deyiləm, məni sevənlər mənə dəstək ola bilməz. Hamınız olurlar da. Kristovuza, divanınıza qədər alıblar. Mən nəsə deyirəm sizə. Mən deyəndə paxıl oluram, başqaları mənə deyəndə olmur. Özləri dedi də, uşaqlar özləri dedi. Fatimə, çox sağ ol. Mən insanlardan istifadə edən olsaydım, bu 5 ildə eləyərdim. Hər dəfə bir bəhanə eləyib anket qoyardım. Yaxşı. Qoyma da, çıxart. Lazım deyil də. İnşallah kim nə dəstək olduysa sağ olsun. Ekran tıklayanlar da, dəstək olanlar da. Atan da atmayan da var olsun. Qoymuram da, vəsə qutardı. Ad günü bitdi, saat 12 tamam oldu, vəsə. Mən kişi qızıyam, sözümün də arxasında duram. Mənə lazım deyil. Nə atdız, ad gününə qədər atdız. Heç kəsin daha heç nəyə lazım deyil. Obşi nə qədər oldu? 2110, 107 man. Halal xoşum, istəmirəm, lazım deyil. Çox sağ olun. Artist olsaydım, cəmatın çoxluğundan istifadə edib anket qoyardım. Artist sənin nəslindir, mən deyiləm artist. Artistlər ortalıqdadır, mən yox. Paxıllığınız içimizin qurdun yiyəcək. Başa düşdünüz? Artist olsaydım, indi qoyardım anketi. İstifadə eləyərdim ağlamağımdan, istifadə eləyənlər kimi. Mən o deyiləm. Artist olsaydım, 5 ildə hər şeyim olardı. Onu da gəldi indi. Çox sağ olun. 10 gəlib, 5 gəlib, 20, 10. Axırıncı gələnlər bunlar idi. Ya da, bəs uşaqlar. Ad günümə görə qız uşaqlar demişdi, ona görə qoydum, valla. Təbriklər, çox sağ olun. Çox sağ ol, Ayrama. Ustamaz, çox sağ ol. 20 addım alalı xoşum, çox sağ ol, minnətdarım. Nə gəldi burada, gəlir deyirəm. Çox sağ olun. Təşəkkürlər. Anketi qoy, yox da, bitdi ad günü. 12 oldu, vəsə bitdi. Təşəkkür, kim də hədiyə atdı, dəstək oldu, var olsun. Olanda, olmayanda. 2117. 7 idi, 117. 10 da gəldi, 117. Təbrik edirəm, çox sağ olun. Acığa qoy, yox, istəmirəm. Bəssi də. Hadi gün mübarək, çox sağ olun. Vallahi uşaqlar, istəmirəm. Allah haqqı ad gününə görə qoymuşdum. O qoy-qoy yazanlar bilirəm nəyəsə, amma istəmirəm həqiqətən. Kim nə təbrik elədi, sağ olsun. Ad günü bitdi, söz vermişdim ki, 12-dən sonra qoymayacaq. Onda izləyicilər deyir ki, dəstək olaraq, vəsə. Ona görə qoymuşdum, vəsə. Ad günü bitdisə, anket də bitdi.
Lazım değil dayı. 2117. İçimin 117. Sen ağladın, Allah ağlasın. Artist sen de. Ha, artistim. Sen kimi? Uşaqlar, bəsdir, həqiqətən təbrikləri bitsin də var olun. 2110 neçə manat da az deyil. Atdınız, deməli sevirsiniz, dəyər verirsiniz. O nətər olmuşdu söhbət, izləyicilər danışmışdıq canlımızda. Adam çox idi. Dedilər ki, hərəmiz 5-dən atarıq. Hesabladıq ki, mırtdaşdıq ki, 5-dən atsaq 30 min nə qədər pul eləyir də. Geyib bir otaq ev götürərik. Mırtdaşdıq. Bu aksiyanı da ad gününə görə belə qoyduq. Mən də dedim ki, 17-si gecə saat 12-yə qədər, 18-nə keçən gecəyə qədər qoyacam. Onu da kim dəstək oldu, oldu. Səhifəni vurdular, spam atdılar, canlı düşdü, qalxdı, o oldu, bu oldu. Nə oldu, nəsə də gördülər, nəsə edirib qoydular səhifənin içinə. Yığdığımızı yığdıq. Bu qədər bəsdir. Min şükür. Çox sağ olun, minnətdaram. İnşallah. Dörd dənə evim var. Allahdan istəmişəm, Allah mənə o evimdən sizə deyir. Kim mənə yalandan deyir evi var? Allah onun evini yandırsın. Evin əlindən alsın, küçələrdə qalsın. Heç nə demirəm, ya Rəbbim. Allahdan istəmişəm, mənə yalandan haqqıma girən Allah haqqına girsin. Heç nə demirəm. Yalandan evi var deyən Allah evini yandırsın. İçində özün də yandırsın evini. Elə ürəkdən deyirəm bunu, Allah yandırsın onları. Mənim haqqıma girəni Allah yandırsın, heç sən demirəm. Heç sən demirəm, Allah yandırsın. Ev qarışıq yandırsın Allah. Uşaqlar, istəmirəm, valla, Allah and olsun, yox, ona görə eləmirəm. 10-12-də götürəcəkdim o anketi, çörəyə and olsun. Heç nə istəmirəm, çox sağ olun, minnətdaram, dediniz, bacardığınızı atdınız, füsü, bəsdir. Allah hamd olsun, heç nə lazım deyil. Vso. Təşəkkürlər, minnətdarım. Nə atdınız, bəsdir. Bilmirəm, vaqa gəlsin, oyun var.